burada Orxan Baxışın Azərbaycan Xalq Cəbhəsi Partiyasının gənc fəalının haqqında quraşdırılmış cinayət işinə baxılmalı idi. Orxanın dostları, ailə üzvləri, anası gəlib ki, məhkəmədə iştirak eləsin. Amma növbəti bir riyakarlıq eləyiblər, məhkəməni xəlvət keçirirlər, rəsmən deməsələr də qapalı keçirirlər. İstəyirəm Azərbaycan cəmiyyəti bilsin ki, Azərbaycan rejimi öz repressiyalarında yeni bir mərhələyə keçir. Necə ki, güc strukturları şübhəli şəxs adı altında vətəndaşları vurub öldürürlər, İndi məhkəmələrdə də artıq yeni bir mərhələ başlayır. Məhkəmələr qapalı keçirilir. Hətta məhkəmələrdə yaxın adamların iştirakına da imkan verilmir. Azərbaycan iqtidarı tam olaraq öz xalqı ilə konfrontasiya, qarşı durma yolunu seçib. Azərbaycan iqtidarı qorxu içindədir, ölkəni idarə edə bilmir, günü-gündən qiymətlər artır, yenidən qiymət artımı hazırlığındadırlar, xalqın nifrətinin artdığını da görürlər, narazılığın artdığını da görürlər, ona proporsional olaraq repressiyanı gücləndirirlər. Orxan bəy olduqca savadlı, əqidəli, cəsur bir gəncdir, ədalətpərəst bir gəncdir və bu keyfiyyətləri daşıyan Azərbaycan gəncliyi Azərbaycan hakimiyyətinin hədəfindədir. Gəncsənsə, savadlı, əqidəli, mübarizsənsə artıq bu hökumət səni düşmən buyurur. Orxan Baxışını girov götürüblər, şərriyiblər, onun heç bir günahı yoxdur. Digər 150 nəfər siyasi məhbus kimi o da Azərbaycandakı repressiyaların qurbanıdır. Buradan Azərbaycan iqtidarına üz tutub demək istəyirəm ki, ölkəni idarə edə bilmirsiniz. Bu qədər sərvətləri olan ölkəni azlıq həddinə gətirib çıxarmısınız. Ölkə vətəndaşlarının hüquqlarını pozmaq, repressiyaları artırmaq çıxış yolu deyil. Nə qədər repressiya etsəniz də bu ölkədə minlərlə, on minlərlə insan öz haqlarından vaz keçməyəcək. Azərbaycan xalqı sizin düşündüyünüzdən daha cəsurdur. Azərbaycan xalqı sizin düşündüyünüzdən daha mübarizdir. Və bu mübarizə dayanmayacaq. Nə olur olsun, Orxan həbs olunub, yerinə başqa biri gələcək. O həbs olunacaq, yerinə başqa biri gəlib çıxacaq. Amma Azərbaycan xalqı bu zülümlə barışmayacaq. Mən bunu əmin edirəm. Azərbaycanda dəyişikliklər labibdir. Azərbaycan xalqı yenidən meydanlara çıxacaq. Azərbaycan hökuməti bu şəkildə anti-insani repressiyalarla xalqın hiddətini daha da artırır. Ona görə də səslənirəm hakimiyyətə, Azərbaycan xalqı ilə qarşı durma siyasətindən imtina eləyin. Bu işdən zərərlə çıxan ilk növbədə özünüz olarsınız. Azərbaycan xalqını bu qədər sıxışdırmağa ehtiyac yoxdur. Azərbaycan xalqı nə istəyir? Normal bir insan kimi yaşamaq, oxumaq, müalicə olunmaq, işləmək, ailəsini saxlamaq. Bu ən elementar insani tələblərdir. Və bu tələbləri alana qədər Azərbaycan xalqının mübarizəsi davam edəcək.